Müsavat partiyasının qərargahında hələ də aclıq aksiyası davam edir. Aksiyanın məqsədi Mehman Hüseynova dəstək olmaq və Azərbaycanda qanunların işləməməsinə etiraz etməkdir. Aksiyaya müxtəlif siyasi partiyaların üzvləri də qoşulub. Xatırladaq ki, aclıq aksiyası artıq 6-cı gündür ki, davam edir. Aclıq aksiyasına bağlı istəyirdik ilk fikirlərinizi deyəsiniz. Təşəkkür edirəm. Məlumdur. Yəni, Mehman Hüseynova qarşı, ümumiyyətlə, digər siyasi məhbuslara qarşı, lap ümumiyyətlə, Azərbaycanda qanunların işləməməsi. İndi konkret ümumiyyətli deyənlər, bu Mehman aclıq aksiyasından sonra bu aksiyaya qoşulduq. İlk növbədə Mehman bəyə qarşı növbəti yalancı iftihamın ötürməsini tələb edirdik. Bağlıca da bütün siyasi məhbusların azad olunması. Mediada belə bir məlumatlar yayılır ki, bu məsələ əslində Mehman Hüseynovun qardaşının ortaya atdığı bir belə deyək, gündəmi qarışdırmaq üçün bir məsələdir və digər maraqları var. Sizin buna münasibətiniz necədir? Münasibətim nə olur? Yəni, ya mediası yazadılar, ona əhəmiyyət verməyin özündən qeyri çirkin bir şeydir. Onlar boş-boş şeylər yazadılar. Aydın məsələdir. Mehman Hüseynov 200 dəfə şərdənir. Həmin adamın çölə çıxmasını istəmir. İstəyir ki, orada olsun. İstəmir ki, onun özünü, onun məmurlarını ifşa eləsin, o kamerasını, video kamerasını. Bu qədər sadədir. O hasil mediyadır, mən başa düşmürəm. Mən mediyadan da siz nəyi nəzərdə tutursunuz? Washington Post mu yazırdıq media? Yoxsa səs qədirdi, kusura ki, iki sahib. O media deyil, artı ki, onlar sarı mətbuata da durun kəlmələr. Onlar ümumiyyətlə, maklatura və yaxud nəzərdə. Aksiyaya qoşulmağım ondan ibarətdir ki, Mehman Hüseynovun keçirdiyi aksiyalarının müdafiə eləmək üçün həbsdə olan bütün siyasi məhbusların azadlığı uğrunda, yəni apardığımız mübarizə. Biz də bazı vaxtasın boşulur, çünki Mehman Hüseynova dəstək vermək istəyirik. Mehman Hüseynova hakimiyyətin bu korrupsiyanı işə edən gənc jurnalistlərdən biridir. Yəni bu Mehman Hüseynova həbsinə hakimiyyət bir daha göstərdi ki, korrupsiya aparanlara qarşı böyük nifrəti var. Buna baxmayaraq ki, illər öncə Davosdan birbaşa kampaniya başlatdı ki, yəni bu korrupsiya mübarizə aparacaq, amma bunlar hamısı həmişə kimi sözlər aldı, yəni həyata keçmədi. Hansı məmurlar da çıxır, baxır, sərəsi bir 2 milyard, 3 milyard aparır, amma heç biri tutulmur, çoxları yan keçir. Amma kasıb xalq bir söz deyənlər, bir şey, bir şaqal doğradır, 5 il həmən boynundadır. Yəni ölkənin qaranlığı sürüşləyir, qoyunun dibinə aparır, yəni aydınlıq yoxdur. Yəni Mehman Hüseynov bir qəhrəmanlığı yazır. Yəni ölkənin bu durumun, bu vəziyyətin bir ağır məqamında ortalığa çıxdı, öz mövqeyini, iradəsini qoydu. Yəni gənclər bir örnək oldu. Bizim yəni məqsədimiz oldu ki, Mehman Hüseynova dəstək verək, bir mehmanımızı itirdik, istəmir ki, ikinci mehmanımızı itirək. Aksiyamızın əsas məqsədi gələcəkdə Mehman Hüseynovun azadlığın tələb etmək hakimiyyətdən, bu antimilli cinayət rejimə qarşı öz etirazımızı bildirmək. Əsas məqsədimiz bu. Axıcətdə sual verir. Kimdir bu? Nəvə. Məqsədimiz bu müharibəni davam etdirmək. Meydan bu. Məqsədimiz odur ki, düzgünlüyə düzgün rəy vermək, qiymət vermək. Və siyasi məqsədimizi azad etmək. Mübarizəyə davam edir. Saatiz necə olar? Saatiz gördüyünüz gibi, yəni haqqın tədrin. Ağır soğuk silahı. Amma davam edir. Davam, davam. Mübarizəyə davam. Mən vətənimin bir zümrə tərəfindən meşə qanunları ilə idarə olunmasına etiraz əlaməti olaraq azlıq aksiyasına qoşulmuşum. Və burada olan dostlarım olur. Bizi dəstəkləyənlərin hamısını uğurlar arzulayım. Axıcım, mən nəsəmi şəhvəsiniz? Bugünlə 7 gündür ki, aclıq aksiyasına davam edin. Aclıq aksiyasına davam etməklə Meymanı tədəndən 2 il şəhli xafs edəyəm, ürək-ürək sığmadıyam. Tədəndə 3 ildən 7 ilə qədər tədəndə cinayət işi açma. Ona dirək qaç meymanı, dirək siyasi mahfızı hamısına aclıq aksiyasına görə bunları dəstək olunur. 7 gündür aksiyaya davam edir. Hansı belə deyək, orqanizmdə problemlər yaranıb mı? Biraz başım ağrıyır. Ağrıyır. Hələ də davam etmək deyərsiniz, yəqin. İnşallah. Bir tərəf, heç bir partiyanın üzüldür. Mən bugünkü aksiyanı dəstəkləyirəm, alqışlayıram ki, Mehman Hüseynova qarşı eləyən, nəyən ki Mehman Hüseynova, ümumiyyətlə siyasi məhbuslar Azərbaycanda olmamasını istəyən adamın. Tələbimiz,
bu qardaşlarımızın keçirdiyi aksiyanı bir daha dəstəkləyirik və bütün ehtiyacını uğurlar arzulayırıq.